Ərəb hucunun zəif bir yeri var. Mən də yaxşı dialoq xəstəsiyəm. Personajlar bütün kitab boyu heç nə etməsinlər, oturub zəvzəsinlər, bir-birlərini qırıb töksünlər, ufta demirəm. Bəs bu zövqə ən çox harda yaşaya bilərəm? Əlbəttə ki, piyeslərdə. Və maraqlısı odur ki, piyesin hansı janrda yazılmasının mənim üçün fərqi yoxdur. İstənilən janrdadır. Komediya, drama, fəcə, hamısında oxuyuram. Ona görə qərara gəldim ki, bu vaxta qədər mütaliə etdiyim və ən çox bəyəndiyim 10 piəsdən ibarət bir səyahət tərtib edim. Niyə? Çünki bəkaram. Səyahəti ilə aşağıdan yuxarıya doğru tanış olacağıq. Yəni 1-ci, 10-cu pilləni açıqlayacam, sonda 1-ci pilləni. digər də məşhur amerikalı dramaturg Tennessee Williams və onun özündən də məşhur piyəsi Arzu adlı tramvay və yaxud Arzu tramvayıdır. Əsər müəllifə Pulitzer mükafatı qazandırıb. Bu da azmış kimi 1951-ci ildə əsər əsasında çəkilən film, ssenari adaptasiyasına görə Oskarə namizəd göstərilib. Ümumilikdə irəli sürüldüyü 12 nominasiyadan 4dənə götürüb. Məs bu ekran işi baş rol ifaçılarının Marlon Brando və Vivien Leigh-in həyatında köklü dəyişikliyə səbəb olub. Həmin filmə qədər it dəftərlərində adı olmayan Marlon-un ulduzu parıldayıb. Vivien Leigh isə canlandırdığı Blanche obrazından sonra uzun müddət bipolyar pozuntudan manikal depressiv psixozdan əziyyət çəkib, bu da aktrisanın 53 yaşında həyatdan getməsinə səbəb olub. Əsərdə iki obraz qarşılaşdırılır. Stenli Kobud səmimiyyəti, Blanche isə mədəni yalanı təmsil edir. Birini seçməli olsam ikincini seçərdim, çünki Blanche öz yalanları ilə özündən başqa heç kimə zərər vurmur. Onun yalanları dünyanı gözəlləşdirməyə xidmət edir. Özünün də dediyi kimi mən Həqiqəti danışmıram, həqiqi olmalı şeyləri danışıram. Yalan məsələsi mənim üçün prinsipal məsələ olsa da, o vaxt təqdim edilən iki variantdan belə asanlıqla birini seçməyim özümə də qəribə gəlmişdi. Sonra səbəbini aydınlaşdırdım, səndə məsəbbəbkar Stelnə obrazını canlandıran Marlon Blando imiş. Haçatası sevərlər ki, bunlardan biri də mənəm, günahımdan keçsin. Ancaq həmişə Blandoya xüsusi bir antipatiyam olub. Əsəri oxuyanda da Stanley obrazını vurub öldürmək istəyirdim. O qədər iyrənc, mundar obraz idi. Nə baxsa, zəhləm gedən personajlardan ibarət onluq tərtib etməli olsam, Stanley qəd şartsız ilk 5-liyə düşər və ona görə bu rola Blandonun layiq görən reissorun gözlərindən öpürəm. Bundan başqa, atasının maskulinlik tələblərinə ödənməyən, hətta 30-cu illərin sonlarına doğru homoseksual olduğunu qəbul edən yazçının Belə brutal bir obraz yaratması möhtəşəmdir. 9-cu yerdə Rus klassikasından Anton Çexov və onun Qaqayı piyesidir. Müəllifin bütün küt piyeslərini demək olar ki, oxumuşam, ancaq Qaqayanın yeri məndə bir başqadır. İstedadlı gənc aktrisə ilə Qaqaya arasında aparılan paralel olduqca təsirlidir. Aktrisa istədiyi yeganə şey səhnədə olmaqdı, Qaqayanınki isə uçmaq. Amma günlərin bir günü Aktrisanı səhnədən yerə endirirlər, qağayını isə ovçu vurub öldürür. Bir daha əmin oldum ki, təcrübəsi çox olan, təcrübəsi az olanı həmişə udur. Sənin başa düşməyənlərin, sənin arzularını lağa qoyanların ətrafında yaşamaq, onlardan, onların verdiyi irəylərdən aslı olmaq çox çətindir. Bütün personajlar taleyi ilə tək başına mübarizə aparır. Heç biri digərinə kömək edə bilmir. Onların hamısı bu və ya başqa dərəcədə həyatından narazıdır. Ancaq hamısı iradəsiz, təmbel, təşəbbüsdən uzaqdılar. Əsəri oxuyandan sonra bəzi suallarım yenə cavabsız qaldı. Bir arzun məhv edilmiş bir həyata dəyərmi? Bütün ömrün boyu keçmişin səhflərini düşünərək yaşamaq nə qədər doğrudur. Bir insan üçün hansı daha dəyərli olmalıydı? Kiçik xoşbəxtlik yoxsa böyük arzu? Deyəsən mən bu vaxta qədər hər şey ikincini seçmişəm. 8-ci yerdə Hüseyn Cavədin İblis məzmun faciəsi qərarlaşıb. Bu pyesi məktəb vaxtı bizdən bir sinif yuxarı olan sinif səhnələşdirmişdi. Məktəb illərində ilk öz fəaliyyət tamaşamız idi. Ona görə əziz xatirəsi var. İlk dəfə idi ki, ta tanıdığım uşaqları, tanıdığım məktəb yoldaşlarımı, tanımadığım obrazlarda görürdüm. Həmin tamaşadan sonra Hüseyn Cavid'in bütün piyeslərini oxumuşdum. O vaxt "Uçurmu"nu daha çox bəyənmişdim. Bu yaxınlarda həmin piyesi bir də vərəqlədim. Sürəti nədənsə çox bəsit gəldi. Arvad uşağını atıb dolanışıq üçün Rusiyaya gedən bir kişinin həyat hekayəsinə bənzəyirdi. Ancaq verilmiş halda fərq ondan ibarət idi ki, burdakı obrazımız, baş qəhrəmanımız olanışığı üçün deyil, öz qayfına gedir və Rusiyaya yox, Fransiyaya gedir. İblisə xüsusi edən cəhətlərindən biri də 1918-ci ildə Birinci Dünya müharibəsinin getdiyi bir dövrdə yazılmasıdır. Müəllif məsələyə bəşəri problem kimi baxır, bütövlükdə müharibənin faciələrini, hərbin necə fəlakətli bir şey olduğunu vurğulayır. Bundan başqa İblis səhnəlləşdirilən ilk poetik dramdır. Hüseyin Cavid'in ilk səhnəyə qoyulan əsəridir. Nə deyə bilərəm, belə möhtəşəm ilklərin bol olması diləyi ilə. 7-ci yerin sahibi Amerikalı dramaturq Artur Miller və onun qiymətli piyesidir. Və bu əsər son dövrlər oxuduğum ən yaxşı pyeslərdən biri olub. Evin köhnə mebelini satmağa hazırlaşan iki qardaş, keçmişdə öz aralarında baş verənlərin hesabını çürütməyə, talelərinə, həyatlarına qiymət biçməyə başlayırlar. Bu cür ailə daxili münaqişələri çox sevirəm. Dialoq əsnasında ortaya çıxan ıı, sirlər, açılan sandıqlar, töklən pambıqlar həmişə maraqlı gəlir. Həşiyə çıxıb qeyd etməliyəm ki, YouTube kanalımda ilk video Artur Millerin "Külliyatına" həsr olunmuşdu. Keçici məlumat bölməsinə yerləşdirəcəm. Utancaq, həyecanlı hallarımı görmək istəyənlər baxıb rahatlıqla məzələyə bilərlər. 6-cı yerdə yenə öz müskillərdi. Cəfərcab varlı və onun Oktay Eloğlu faciəsi. Bu əsər də məktəb vaxtı oxumuşdum və həmin illər mənə ən çox təsir edən yerli bədii ədəbiyyat nümunələrindən biri olmuşdu. Baş qəhrəman Oktayın milli teatr yaratmaq uğrunda apardığı mübarizə Çox maraqlı idi. Bilmirəm, bəlkə həmin vaxt e, mütaliə təcrübəm çox kasad idi, nə idisə. Ancaq arzunu bu qədər sevməyi ilk dəfə Oktyan timsalında görmüşdüm. Səhnədə olmağı, tamaşa qoymağı, teatr təşkil etməyi o qədər çox istəyir ki, cibindəki son qəpiyi də xərcləməyə, ac qalmağa da razıdır. Bir arzu, amal nə qədər böyük olmalıdır ki, təbii ehtiyaclarına, instinktlərinə də güc gələ bilsin. Belə siyahını yarıladıq. 5-ci yerdə Böyük Britaniya dramaturqu Bernard Shaw və Onun ən məşhur piyeslərindən biri Piqmalyondur. Burada söhbət nədən gedir? Fonetika professoru dostu ilə mərcə girir ki, Altay ərzində gülsatan qıza doğru tələffüz öyrədəcək və hamını onun hersogeniya olduğuna inandıra biləcək. Qız küçələrdə böyüyü, vulqar sözlərdən istifadə edib, olduqca kobuddur və bu da professorun işini daha da çətinləşdirir. Piyesin adı da çox şeydən xəbər verir. Piqmalyon Yunan mifologiyasında heykəltaraşdır. O filsümindən elə mükəmməl heykəl yaradır ki, yaratdığına aşiq olur və Afroditadan onu canlandırmasını xahiş edir. Bu əfsanəti bilənlər pjesin happy end ilə sonlanacağını gözləyirlər. Ancaq Bernard Shaw hamının gözlədiyi kimi etsəydi, Bernard Shaw olmazdı. Müəllif bu əsərində əsl zadələri İngilis olmağı və doğru tələffüzü ilə öyrənənləri, mavi qanlıları hədəf alır. Göstərir ki, fərdi çevrəsi formalaşdırır. Ona görə içində doğulduğun yerlə öyünmək gülünçlükdür. Əsər səhnələşdirildikdən sonra Gülçi qızın istifadə etdiyi vulqar sözlər qalmaqala səbəb olsa da, Sujetin orijinallığı, toxunduğu sosial problemlər ona dünya şöhrəti gətirir. 4-cü yerdə Cəlil Məmmədquluzadə və onun Ölüllər piyesidir. Ölüllər tək tük əsərlərindəndir ki, bir neçə dəfə oxunmuşam və hər dəfəsində daha çox kədərlənirəm. İllər keçsə də aktuallığını itirməməsi, hətta təsvir olunan hadisələrə daha çox yaxınlaşmağımız adamı ruhdan salır. Və tək tük əsərlərindəndir ki, həm protoqonistini, həm antagonistiini olduqca koloritlİ obraz hesab edirəm. Tək tük əsərləri dəki baş qəhrəmanın monoloğunu, nəinki monoloğu, hətta bir neçə dialoqu əzbərləyirəm. Bu dialoqlar aləmdə zərb məsələ çevrilib. Belə, gəldiy çatdıq ilk üçlüyə. Araban səhnələri. Üçüncü yerdə Mənim canım gözüm Samuel Beket və onun Godonun intizarında və ya Godonu gözləyərkən piyesidir. Yadımda da ilk dəfə bu əsəri oxuyanda heyran qalmışdım. Beketin istedadına heyran qalmışdım bucur absurd mətn yaratmaq qabiliyyətinə. O qədər absurddur ki, istənilən vəziyyətə uyğun gəlir, istənilən mövzuyə aid etmək olur. Elə bir blinçik xəmiridir. Ununu biraz çox eləsən, pankeyk olacaq, biraz az eləsən, krep. Burda da sujeti biraz dərindən yanaşsan, bəzi tənqidçilər kimi Məzunun II Dünya Müharibəsindən sonrakı travmaları və Yəhudi soyqırımı olduğunu söyləyə bilərsən. Bir başqaları kimi eksistensial suallarla qarşılaşa bilərsən, lap başqaları kimi uzun müddət evli olan cütlüyün həyatını da görə bilərsən. Müxtəlif interpretasiyalara açıq olan, bu qədər elastik bir mətn şedevr deyilmi? İkinci yerdə Avropada yeni dramın banisi Norveç dramaturğu Henrik Ibsen və onun Oyuncak Ev piyəsidir. Piyesin əsas qayeyəsi cəmiyyətdə qadının rolu təşkil edir. Hətta drama feminizm manifesti deyənlər də var. Əsas məsələ, əsər real hadisələrdən təsirlənərək yazılıb. Baş qəhrəmanımız qadındır, Norveç yazçısı Laura Kierin prototipidir. Təsvir olunan hadisələr də onun başına gələn hadisələrdir. Ibsen sadə borc məsələsi ilə ciddi mövzuları araşdırır köhnəlmiş ənənələri müzakirə masasına çıxarır, dövrünün tələblərinə qarşı çıxır. Təəccüblü deyil ki, 2001-ci ildə UNESCO Oyuncak ev əsərinin əlyazmasını Dünyanın Xatirəsizliyasına daxil edib. Dünyanın Xatirəsi 1992-ci ildə təsis edilib və dünya irsini qorumaq üçün nəzərdə tutulub. Və gəldiy çatdıq 1-ci yerə. Bu yerin sahibi də Beket kimi absurd teatrın ən məşhur simalarından biridir. Söfət Rumun məşhərlisi fransız dramaturku Evgeniy Yanovsko və onun Stullar piyesindən gedir. Müəllifin yaradıcılığı ilə tanışlığa Keçəl müğənnə piyesi ilə başlasam da, ürəyimi fəth edən Stullar oldu. Əsas qəhrəmanlarımız qoca ilə qarı adada tənha bir evdə yaşayırlar. Bütün dünyadan təcrid olunublar. Onların həyatını yalnız xatirələr bəzəyir. Hər gün eyni xatirələr eyni əhvalatlar və eyni təsərrürlər. Günlərin bir gününün qarı-qocaya missiyalarını həyata keçirməli olduqlarını xatırladır. Bəs bu missiya nədan ibarətdir? Yer üzündə sağ qalmış bütün insanları evə qonaq çağırmaq lazımdır. Bundan başqa ziyafətin fəxri qonağı olan natiq tribunağa keçməli və qocanın kəşf etdiyi şeyi həyatın mənasını insanlara söyləməli. Hadisələr necə cəryan edəcək? Həyatın mənasını nədir? Natiq nə söyləyəcək? Bütün bunlar haqqında məlumat verməyəcəm, çünki pjesin bütün duzu istiqadı bundadır. Belə sizi maraq içində saxlayıb siyahımı sonlandırıram. Bu onluqda yer almalı olduğunu düşündüyünüz pjes varsa, şərh bölməsində qeyd etməyi unutmayın. Onun sizin üçün xüsusi edən tərəflərini də yazın. Görüşənədək.